Xəbər verdiyimiz kimi, maska şouunda nar obrazı ilə çıxış edən tanınmışın Aşıq Samirə olduğu ortaya çıxıb. Axşam azı məlumatına görə sənətçi şoudakı iştirakıyla bağlı təsüratlarını bölüşüb. Bu da son. Çox çalışdım ki, məni aparıcı aktrisa hesab etsinlər. Ancaq detektivləri bu qədər aldada bildim. Yarım finalda yaxalandım. Aşıq sənətinin nümayəndəsi olaraq bu böyük şouda fərqlərimi inqilab hesab edirəm. Sizinizdə çox həyecanlı səhnə həyatı yaşadım deyə Samirə paylaşımında bildirdi qeyd edir ki, şouda münsif kürsüsündə xalq artisti Faiq Ağayev, əməkdar artist Coşğun Rəhimov, müğənnilər Murad Arif və Nigar Camal, aparıcı Kamilə Babayeva oturub.